Bora heyim bu oyuna güvenir mənsə yüreğimi. İndi onun ringdə baş sağdan əsas boydu ilə əsas yüreğidir. O an yüreğinə güvenim gəlib bura, şir yüreği yiyib gəlib bura, mən o ringdə yüreğe vəzi yiyəcəm. Bugün bir yox, iki döyüşün şahidi olacaqsınız. Sunqur Bruce Lee'ye karşı, Rahim ise İlcan'la vuruşur. Bu mühteşem videonu sona kadar izleyin. Hey M, you know you're my favorite white boy, right? I owe you for this one. Track is slow, don't need to stun if you want, and your ass is get rolled on. And it feels like my flow's been hot for so long. You thinking I'ma fucking fall off, you're so wrong. I've been listening in my head like a baby bone dead. Destination heaven. Sitting politic with passages from 9-11. The Lord's blessings leave me lyrically inclined. Shit, I ain't even got to try to shine. Guards and seamstress, the tailor fitted my pain. I got scriptures in my brain, I can spit at your dame straight out the good book. Look. Dostlar, artık döyüşümüz bir neçə saniyədən sonra start götürəcək. Lakin döyüşə başlamamışdan öncə mənim dəyərli sponsorum Mosbetə dərin təşəkkürlüyüm var. Ona görə ki, bu yarışa böyük bir büdcə ayırıb idmançılarımızı maddi olaraq dəstəklədiyi üçün. Sizə də onu demək istəyirəm ki, Mosbet şirkəti beynəlxalq bir şirkətdir. Hər zaman öz kampaniyaları ilə sizi sevindirməyə davam eləyəcək. Belə ki, elə indi siz Roş promo kodu ilə qeydiyyatdan keçsəniz, dərhal sizə 550 AZ-in və 250 free spin bonus olaraq veriləcək. Odur ki, bax, videonun açıqlama bölümünə Mosbetin linkini qoyuram. Elə indi linkə tıklayaraq qeydiyyatdan keçin və Mosbetlə qazanmağa başlayın. Beləliklə döyüşümüzə start verirəm. Lakin döyüşə başlamamışdan öncə unutmayaq ki, bütün bu konseptlərin başlıca məqsədi narkotik və narkomaniyaya qarşı mübarizədir. Elə biz narkotikin sonunu bu döyüş rengindəcə gətirəcəyik. Odur ki, hamımız idmana hə deyirik, narkotikə yox deyirik və bu döyüşümüzə start veririk. İdmansa yerlərinizi alın. Sizi qaydalarımızla tanış etmək istəyirəm. Topuğa qırıcı fən götürmək olmaz. Boyun üzərinə heç bir brasoka icazə yoxdur. Arxadan brasoka atmaq olmaz. Boyun arxasına və baş arxasına heç bir zərbiyə icazə yoxdur. Yerdə diz və dirsək və diz zərbəsinə icazə yoxdur. Və güləş zamanı, əgər 20 saniyə ərzində aktivlik qeydə alınmasa, döyüş qalxır və yenidən ayaq üstündə vuruşmağa davam edirsiniz. Yerlərinizi alın. İdmançı hazırsan. İdmançı hazırsan, döyüş başlasın. Fight! Necəsən? Aa, şey tutmuyor, bırak.
Qalx, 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 qalx. Stokiya, stokiya qalxın. Stokiya qalxın. Davay, davay, davay. Vaxta start. İdman hazırsan? İdman hazırsan? Fight, döyüş. Döyüşümüzün ikinci roundına start veririk. İdmansa yerlərinizi alın. Yerlərinizi alın. Aktiv döyüşürsünüz. Hazırsınız? Vaxta baxırsan döyüş başlasın. Fight. Sakla, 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 sakla. Sıf, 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 sıf. Döş bitti, döş bitti, döş bitti. Yaşa. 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 Döyüşümüzü ikinci raunddaca, baxmayaq ki boyu balaca olsa da, Elcan knockoutla bitirdi dostlar. Təbrik edin. Görüşün, görüşün. Rəhim, görüş. Ha, gəlin. Ha, Brusi, qışqırmağa hazırsan, ha? Sağ olun, qışqırmağa. Ay, açı, açı. Əlimi sal aşağı. Şöyle deyin. İki saniyədən sonra ringdəsiniz də, burada nə? Kim güclü çıxsın, öz gücü ringdə göstərsin. Çıxırsan, dava gir ringə. Hazırlaşın ringə. Ölkənin bir nömrəli idman zalı olan Forma Fitness'də artıq bizim ikinci döyüşümüz start götürür və bugünün ən pik və ən həyəcanlı döyüşü elə bu döyüşdür. Çünki Sungurun daha öncə bir qalibiyyəti var, Bruce Lee isə özünə çox güvənirdi. Sunguru mətbuat konferansına döyüş ringinə çağırmışdı. Olur ki, çox vaxt itirməyək, döyüşümüzə start verər. Qaydalarla tanışsınız, idmansa qaydalarla tanışsınız. Davay. Yaxınlaşın, görüşün. Vaxta baxırsınız, döyüş başlasın, fight! Bırak, bırak, ayağa kalkın. Hava, ayağa kalkın. Hava, döyüşün, aktif döyüşün. Yerlerinizi alın.
İdmançı hazırsan, idmançı hazırsan. Tamam, yaxınlaşın. Fight, döyüş. Akçı! İdman sal, akçı vuruşun. Bak da bak. Vaxt, vaxt, bırak, bırak, bırak. Vaxt bitti. Ha, yelənizi alın. Ha, nə al, ay kişi, vaxt bitti, keç yerinə. Döyüşümüzün ikinci raunduna start veririk. Nəzərə alaq ki, bu döyüşümüz 2 yox 3 raundun ibarət olacaq. Çünki artıq həyəcan pik səviyyəyə çatıb ona görə. Davay, yelənizi alın. İdmançılar, hazırsınız. Döyüşün ikinci raunduna start veririk. Yaxınlaşın. Görüşün. Fight, döyüş. Aktif döyüş, idmançılar. Sağ ayağa. Stoka, stoka, davay. Vuruşun. Aktif idmançı, aktif. Yerlerinizi alın. Davay, davay. Hazırsınız. İdmançı hazırsan. İdmançı hazırsan. Vuruş, döyüş. Şala, stoka üstünlüğü verin. Yakın döyüşün. İdmançılar aktif. Aktif idmançılar. Aktif vuruşu. Sundur işte. Sungu dayanma, işte sungu. İdman sal, aktif. Yerlerinizi alın. Döyüşümüzün üçüncü raunduna start veririk. Hazırsınız. Yaxınlaşın, görüşün. Döyüş başlasın, fight. Aksi. İdman sal, aktif vuruşu. (Gülüyor)
Burası yox bir cekcan. Burası kim anqıra bilirsən? Ringdə görəcəyik kim anqır, sən yoxsa mən? Hə, görəcəyik. Bu döyüş həqiqətən çox prinsipial bir döyüş keçdi. Baxmayaraq 2 raund Sunqur aktiv idi, amma döyüşümüzün son raundunda, 3-cü raundunda, həlledici raundunda Bruce Lee Nicat, boğucu fəndən, boğaza boğucu fəndən qalib gəldi. Təbrik edirəm səni. Bu bir idman yarışıdır. İnciməyə ehtiyac yoxdur. İnciməyə ehtiyac yoxdur. Və bir daha sonda Forma Fitness-ə bizə yaratdığı bu möhtəşəm şəraitə görə dərin təşəkkürümü bildiririk. Instagram adreslərini görürsünüz. Siz də gəlib Forma Fitness-ə idman eləyərək öz gücünüzü bir az da artıra bilərsiniz. Biz hələ də davam edirik dostlar. Növbəti döyüşümüz artıq Sabirabadlı Əli ilə Talış Samid arasında və Sako ləqəbli idmançı ilə Musa arasında olacaq. Odur ki, izləməyi unutmursunuz. Növbəti videoda görüşərik. Sağ olun. No mercy.